Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Mədəni ritmin növbəti sayından hər birinizi salamlayıram. Bu gündə zəngin məlumatlarla sizlərin qarşısındayıq. Beləliklə biz başladıq. Dəyərli izləyicilər, ilk olaraq sizə tanınmış, eyni zamanda sevilən bəstəkar Emin Sabitoğlu'nun yaradıcılığından bəhs edəcəyik. Qeyd edeyim ki, mahnı, kino, teatr sahəsi ilə yaxından tanış olmuş bəstəkar musiqi janrının nadir incilərini yaradıb meydana gətirmişdi. Gəlin Emin Sabitoğlu'nun yaradıcılığı ilə sujetimizdə daha ətraflı tanış olaq. Azərbaycanın görkəmli bəstəkarı Emin Sabitoğlu 1937-ci il noyabrın 2-sində Bakıda anadan olub. 1954-cü ildə Azərbaycan Dövlət Konservatoriyasını bitirdikdən sonra Moskva Dövlət Konservatoriyasında Yuri Şapurinin bəstəkarlıq sinfində oxuyub. 1961-ci ildən Azərbaycan Film Kino Studiyasında musiqi redaktoru vəzifəsində çalışıb. Musiqinin bir çox janrında dəyərli əsərləri müəllifi kimi tanınan Emin Sabitoğlu'nun kinoda səslənən mahnıları və musiqiləri bu gün də dillər əzbəridir. Müğənnilərin fərdi repertuarında geniş yer tutur. O, 600-dən çox mahnının, 9 musiqili komediyanın, 40-a yaxın filmdəki musiqilərin müəllifidir. Emin Sabitoğlu'nun istər teatr tamaşalarına, istərsə də filmlərə yazdığı musiqiləri, bədii əsərlərin təcəssümü olan zamanın ruhunu bizə çox dəqiqliklə hiss etdirə bilir, hadisələrin məğzini açır. Görkəmli bəstəkar Tofiq Quliyev, Arif Məlikov, Xəyyam Mirzəzadə, Polad Bülbüloğlu və başqa bəstəkarların bacarığı sayəsində filmlərin emosional dilini zənginləşdirib, geniş tamaşaçı auditoriyası toplamasına şərait yaradıb. Onların hər birinin fərdi yaradıcılıq üslubuna aid ifadə dili olub. Emin Sabitoğlu'nun kino musiqisi isə filmlərdəki hadisələrə tamaşaçının daha çox ürəkdən təmas etməsinə, daxilən obrazlarla ünsiyyət qurmasına təkan verir. İlində bizim Cəbiş müəllim bədii filminə musiqi bəstələyən bəstəkar sonra 20-dən artıq kino əsərinin musiqi tərtibatını verib. Onun adına Gün Keçdi, Dədə Qorqud, Ad Günü, İstintak, Bağlı Qapı, Qaçaq Nəbi, Təhminə, Bəyin Oğurlanması filmlərini titrlərində oxuyuruq. Bizi bu filmlərə təkrar-təkrar baxmağa vadar edən elə ecazkar musiqilərdir. Bəstəkarın teatr və kino yaradıcılığında mahnı, estrada, simfoniya və digər janrlar yer alıb. 1979-cu ildən etibarən görkəmli kino rejissor Rasim Ocaqovla Emin Sabitoğlu'nun mütəmadi yaradıcılıq prosesi bəstəkar ideyalarının bədii təfəkkürlə, rejissor improvizələri ilə vəhdətinin önəmini bir daha təsdiqlədi. Həmçinin bəstəkarın filmlərin əvvəlində belə səslənən musiqiləri filmin ideyalarını anons edir, ekran hadisələrini yalnız müşahidə etmək yox, şərh etmək məqsədi daşıyırdı. Rasim Ocaqov çəkdiyi filmlərin bir çoxunun musiqi taleyini Emin Sabitoğlu yaradıcılığına etibar etmişdi. Bu filmlərin musiqiləri, mahnıları nəinki müğənnilərin fərdi repertuarlarında, həmçinin televiziya və teatr tamaşalarında uğurla istifadə edilib. Deyirlər nəğmə dövrün ab-havasını, əhvalını, insanların dünya duyumunu daha bariz şəkildə əks etdirir. Emin Sabitoğlu'nun da geniş həcmli, rəngarəng mahnı yaradıcılığı var. Onun Azərbaycan musiqisinin mahnı janrının inkişafında müstəsna xidmətləri var.
Bu bənzərsiz bəstəkarın qələmindən notlara hopmuş hər mahnı tez bir zamanda populyarlıq qazanır və hətta çox müğənnilərin repertuarının böyük hissəsini təşkil edirdi. Bu dənizin gözü yaşlı sənsiz. Gözəl şairimiz Fikrət Qocanın sözlərinə yazılmış bu mahnı hər dəfə səsləndikcə elə düşünürsən ki, gözü yolda qalan biri üçün dəniz göz yaşı kimidir. Söhbət məşhur payız gəldi mahnısından gedir. Küçələr döngələr izindən qalır. Yarpaq fıçıltısı sənin səsindir. İşıqlar zil qara gözündən qalır. Bu şirin xatirə mənim bəsimdir. Payız gəldi, uçdu getdi quşlar. Sən də getdin, bax yağdı yağışlar. Payız gəldi, uçdu getdi quşlar. Sən də getdin, bax yağdı yağışlar. Payız gəldi, qərib oldu dəniz, bu dənizin gözü yaşlı sənsiz. Sevirəm deyən dodaqlara. Sözləri Zeynal Cabbarzadəyə məxsus, İslam Rızaevin ifa etdiyi Çay, sözləri Ramiz Heydərə məxsus, bir çox müğənnilərin ifa etdiyi Deyir Ayrılma Məndən, sözləri Bəxtiyar Vahabzadəyə məxsus Azərbaycan, Mirzə Babayevin məşhur Kəpənək, Uzaq Yaşılada, Şövkət Ələkbərovanın Dərələr, Dağlar mahnıları və bu kimi digər məşhur mahnılarla Emin Sabitoğlu qəlblərdə əbədilik qazanıb. Dəyərli izləyicilər, Emin Sabitoğlu'nun yaradıcılığına birlikdə nəzər saldıq. Sırada bəstəkar, əməkdar, incəsənət xadimi Mobil Babayevin yaradıcılığına nəzər salacaq. Qeyd edeyim ki, Mobil Babayev 100-dən çox filmə musiqi bəstələyib. Gəlin görək, bəstəkarın zəngin sənət irsində daha nələr var? Musiqiləri ilə insan ruhuna toxunan bəstəkar Mobil Babayev 1945-ci ildə Gəncədə dünyaya göz açıb. 1964-cü ildə Bülbül adına orta ixtisas musiqi məktəbini viola və bəstəkarlıq üzrə başa vuran sənətkar Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Konservatoriyasında viola ixtisası üzrə təhsilini davam etdirib. 1973-1984-cü illərdə Cəfər Cabbarlı adına Azərbaycan Film Kinostudiyasında musiqi redaktoru, baş redaktor vəzifəsində 1985-2007-ci illərdə isə Azərbaycan televiziyasında Estrada Caz şöbəsinin musiqi redaktoru vəzifəsində çalışıb. 1976-cı ildə Azərbaycan Bəstəkarlar İttifaqına üzv qəbul olunan Mobil Babayev Azərbaycan musiqi mədəniyyəti tarixinə zəngin yaradıcılıq irsinə malik bəstəkar, istedadlı aranjmançı və dirijor kimi daxil olub. Zəngin yaradıcılığı olan Mobil Babayev 5 simfoniya, Çanaqqala simfoniya rekviyemi, fortepiano və kamera orkestri üçün konsert, viola və orkestri üçün 2 konsert, 3 oratoriya, 2 kantata bəstəliyib. Ömür bitir, yol bitməz 3 saylı simfoniya, Düşüncələr, orkestr üçün 4 hissəli konsert, Məmləkətimi sevirəm kantatası, Xatirə kompozisiyası, 4-cü simfoniya və bu kimi əsərləri müxtəlif yerli və beynəlxalq səhnələrdə ifa edilib. 150-yə yaxın mahnının müəllifi olan bəstəkar daha çox sənədli filmlərə mahnı bəstələməklə ekran əsərlərinə can verib. Yaradıcılığı illərində Asif Asif Ağasif, Çaydaşı, Çətirimiz Buludlardı, Babamızın Babasının Babası, Mezazoy Əhvalatı və bu kimi 100-ə yaxın film üçün musiqi yazan Mobil Babayev sənəti ilə yanaşı, səmimiyyəti ilə də insanların rəğbətini qazanıb. Qaşırı.
1990-cı ilin 20 yanvar şəhidlərinə həsr etdiyi şair Nüsrət Kəsəməndinin sözlərinə Ağlama Torpağım, Ağlama adlı 3 hissəli kantata yazan sənətkarın bu əsəri yaddaşlarımızda silinməz iz bıraxıb. Azərbaycan mədəniyyətinin inkişafında xidmətləri yüksək qiymətləndirilən bəstəkar 2007-ci ildə Əməkdar İncəsənət Xadimi Fəxri adına, 2019-cu ildə isə Azərbaycan Respublikası Prezidentinin Fəxri diplomuna layiq görülüb. Görkəmli bəstəkar, səmimi insan Mobil Babayevin işıqlı xatirəsi həmkarlarının və onu tanıyanların qəlbində hər zaman yaşayacaq. Bəli, dəyərli izləyicilər, sevilən, tanınmış iki bəstəkarın yaradıcılıq yoluna birlikdə nəzər saldıq. Sırada isə xəbərimiz var rubrikasıdır. Rubrikamızda çoxlu sayda süjetlərlə yanaşı maraqlı məlumatlarımız da olacaq. İzləyək. Kitabsevərlərin səbirsizliklə gözlədikləri beynəlxalq kitab sərgisi bu dəfə də oxucuları Bakı Expo mərkəzində toplayıb. 9-cu Bakı beynəlxalq kitab sərgisində 11 ölkədən 31 xarici təşkilat, 131 yerli nəşriyyat, poliqrafiya və kitab sənəti ilə əlaqəli müəssisə iştirak edib. Sərgi naşirlərlə, yazıçılarla yanaşı elə oxucular üçün də əsl kitab bayramına çevrilib. Burada uşaqdan böyüyə hər kəs kitab axtarışında olub. Sərgidə müxtəlif dillərdə ayrı-ayrı janrlarda kitablar təqdim olunub. Oxucular Azərbaycan nəşriyyatının kitablarını 30-50% endirimlə əldə edə biliblər. Bundan başqa kitab təqdimatları, qiraət saatları, uşaq və böyüklər üçün ustad dərsləri təşkil olunub. Sərginin 3-cü günündə Beynəlxalq Türk Mədəniyyəti və İrsi Fondunun Heydər Əliyevli çərçivəsində görkəmli qırğız yazıçısı Çingiz Aytmatovun 95 illik münasibəti ilə nəşr etdirdiyi Ana Tarla kitabının təqdimat mərasimi keçirildi. Azərbaycan dilində işıq üzü görən əsər bir qadının faciəsindən, neçə-neçə nəslin kədərli taleyindən bəhs edir. Nəşrdə Ana Tarla tamaşasından fotolar da təqdim olunub. Kitabın təqdimat mərasimində təşkilata üzv və müşahidəçi ölkələrin səfirləri, millət vəkilləri, tanınmış mədəniyyət və incəsənət xadimləri iştirak ediblər. Qonaqlar nəşrin qırğız xalqının görkəmli ədibi, ictimai-siyasi xadim Çingiz Aytmatovun zəngin irsinin tanıdılmasına, Azərbaycan və Qırğızıstanın ədəbi-mədəni əlaqələrinin daha da gücləndirilməsinə töhfə olduğunu bildiriblər. Bakı Expo mərkəzində təşkil olunan sərgi böyük maraqla qarşılanıb. XX əsrin sənətkarları arasında ən populyarlarından biri də Pablo Picasso-dur. Əsərləri satışlarda qiymət rekordlarını qıran rəssamın bu dəfə saatlı qadın tablosu hərracda 139,364 milyon dollara satılıb. Kətan üzərində işlənilən rəsimdə Picasso-nun sevgilisi Maria Teresa Walter öz qol saati ilə təsvir olunub. Picasso-nun işlərinin araşdırmacısı Lydia Gassman güman edir ki, saat sənətçi üçün xüsusi önəm daşıyıb. 1968-ci ilin noyabrında
Məşhur Amerikalı kolleksioner Emily Fisher Landau rəsmi satın alıb. Qeyd eləyək ki, Landau vəfat etdikdən sonra onun kolleksiyasının bir hissəsi satışa çıxarılıb. Anne. Efendim? Babam ne zaman işten gelecek? Oğlum, top falan güzel de. Okulda potam var. Nerede oynayacaksın? Bir de maça çıkacakmış gibi formayı da giymişsin. Ben. İtalya'da keçirilən 51-ci Gifoni Film Festivalında dünya premierası olan Pota filmi bu dəfə Rusiyada ən yaxşı kino mükafatına layiq görülüb. TRT-nin birgə istehsal etdiyi, dünyanın bir çox ölkəsində yarışan, yerli və beynəlxalq festivallarda müxtəlif mükafatlar qazanan Pota filmi Mədəniyyət və Turizm Nazirliyinin dəstəyi ilə Əhməd Toklunun rejissorluğu ilə çəkilib. Pota filmi öz məhəlləsində basketbol oynamağa yer olmadığı üçün vəziyyətə çarə axtarmağa gedən Əhmədin həyat hekayəsindən bəhs edir. Ailəsinin maddi vəziyyətinin aşağı olduğunu görən Əhməd işləməyə qərar verir. Kasıb məhəllədə yaşayan Əhməd asudə vaxtlarında dəbdəbəli və təhlükəsiz yerdəki bazarda işləməyə başlayır. Kəzban adlı qızdan xoşlanan Əhməd məktəbə basketbol topu ilə gələn Ərhanın bu oyuna olan böyük marağını görür və basketbol oynamağa qərar verir. Ancaq Əhmədin yaşadığı yerdə basketbol oynaya biləcəyi sahə olmur. Əhməd bu maniyanı aradan qaldırmaq üçün hərəkətə keçir. Yaşadıkları məhəllədə basketbol halqaları hazırlayan kasıb uşaqların mübarizəsindən bəhs edən filmdə baş rollarda gənc aktyor Alp Akarla yanaşı, Bahar Hacıbektaşoğlu, Sibel Melek Arat, Hakim Almacı, Mert Erdoğdu, Mehmet Halik Çelik, Səməd Seftekin yer alır. Müslüm Maqamayev adına Azərbaycan Dövlət Akademik Filarmoniyasının təşəbbüsü ilə kamera və orqan musiqisi zalında Fransalı tanınmış çello ifaçısı Mark Drabinski tərəfindən ustad dərsi keçirilib. Mark Drabinski öz bilik və təcrübəsini məmnuniyyətlə həmkarları və gənc istedadlarla bölüşüb. Musiqiçi ən xırda detallara və nüanslara diqqət yetirib, müəyyən ifaçılıq tapşırıqlarının həllinin ən sadə yollarını nümayiş etdirib. Ustad dərsində ifaçılardan Cəlalə İsmailzadə, Nuray Vəkilova, Vagif Qurbanov, Orxan Hüseynov, Ərol Rızayev, Pietro Locatelli, Sergey Rıxmaninov, Alfredo Piatti, Antonin Dvorak, Johann Sebastian Bach və Franz Schubert'in əsərlərini səsləndiriblər. If I told you about her, the princess without voice, what would I say? The Shape of Water, Suyun Ritmi filmi, Guillermo del Toro'nun Qızıl Aslan mükafatı qazanan filmlərdən biridir. 1963-cü ildə Amerika Birləşmiş Ştatları və Sovet İttifaqı arasında baş verən soyuq müharibənin gücləndiyi vaxt Elisa adlı qızın işlədiyi yerdə hökumət laboratoriyasında insana bənzər su canlısı üzərində eksperimentlərin aparılmasına şahid olduğu zaman baş verənlərdən bəhs edir. This may very well be the most sensitive asset ever to be housed in this facility. Gizli və yüksək mühafizə olunan bir dövlət laboratoriyasında təmizlikçi işləyən Elisa həmkarı Zelda ilə apardığı araşdırma zamanı hökumətin gizli təcrübəsini kəşf edir və onlar suda həbs edilmiş insana bənzər məxluqu vəhşi təcrübədən xilas etməyə çalışırlar. Nəticəsi müsbət olsa da onlar çox çətin bir yoldan keçirlər. Rejissoru Guillermo del Toro olan filmin aktyor heyətinə Sally Hawkins, Michael Shannon, Richard Jenkins, Doug Jones, Michael Stahlberg, Octavia Spencer daxildir. Bir çox mükafatlara layiq görülən Suyun Ritmi filmi Oscar mükafatının 90-cı təqdimat mərasimində ən yaxşı film nominasiyasında qalib gəlib. Get him out. What are you talking about? No. We need to take it apart, learn how it works. I don't want an intricate, beautiful thing destroyed. We can do nothing. I'm sorry. Don't do this, Eliza. What is she saying? Don't do this. Oh, God, it's not even human. If I told you about her, what would I say? I wonder.
Dəyərli izləyicilər, artıq verilişimizin sonuna gəlib çatdıq. Ümid edirəm ki, təqdim etdiyimiz video materiallar, məlumatlar hər biriniz üçün maraqlı oldu. Mədəni ritmin növbəti sayında görüşmə ümidi ilə hələlik.